öz qanları ilə tarix yazan və bu yolda şəhid olan oğullarımızı sizlərə tanıtmağa davam edirik. Artıq şəhidlərimizin qəhrəmanlıq tarixi yazdıqları günlərin il dönümlərini qeyd edirik. Bugün isə xüsusi təyinatlı qüvvələrin leytinantı şəhid Bəxtiyar İslamovun ailəsini ziyarət etdik. Bəxtiyarın il mərasimində Şirvan sakinləri iştirak etdi və onu qürurla yad etdilər. Biz də Kanal 13 olaraq şəhidimizin ailəsinin ağırlı acılı günündə tək qoymadıq. Şəhidimizin anası Gültəkin xanım bəxtiyarsız bir ilin çox ağır keçdiyini, oğlunun yoxluğu ilə barışa bilmədiyini deyir və oğlunun bu cür qəhrəmanlığını eşitdikdə isə çox qürursu keçirdiyini deyir. Bəxtiyar hərbiçi peşəsini sevərək bütün çətinliklərə sinə gələrək xüsusi təyinatlı qüvvələrə daxil olub. Atası deyir ki, oğlunun xüsusi təyinatlı olduğunu bilmədiyini, daha sonra Bəxtiyarın ona zəng edərək 400-dən artıq şəxsi heyət arasından seçildiyini atasına deyib. Bəxtiyar aktiv döyüş zamanı xeyli şəxsi heyətin həyatını xilas edib və bu yolda qəhrəmancasına şəhidlik zirvəsinə uzalıb. Biz də Allahdan şəhidlərimizə rəhmət, yaxınlarına isə səbir diləyirik. Mən İslamova Gültəkin, şəhid İslamova Bəxtiyar anasıyam. Bugün Bəxtiyar balamın il dönümüdür. Bir il onsuz keçirmək çox çətindir. Düzdür, 8-ci sinifdən gedib evdən məktəb oxumağa, Naxçıvanskını oxudu, ondan sonra akademiyanı oxudu, xüsusi təhsilini. Demək olar ki, evdə az müddət olurdu da. 10 gün, 15 gün belə məzuniyyətlərdə olurdu. Bu bir ili necə dözdüm, bir il olsun necə keçirdim. Mən şəhid oldum. Yuxu kimi gəlir mənə, elə bilirəm ki, elə dünən olub. Hərdən o qədər evdə olurdu, elə bilirəm ki, hərdən yenə də hardasa gələcək. Ta ki, qəbrin üstünə gedirəm. Baxıram ki, yox, ta ilə buradadır, haradan gələcək. Biz qadınlığı ağlayırıq, ürəyimizi boşaldırıq. Kiri xeylağı da atası içinə vurur. Xəstəlik tapdı, insult keçirdi. Bu yüz balasının üstünə gedə bilmədi. Yox, biz deyəm ki, düzdür, çətin olduğuna görə istəyən bir gün məktəbə geçsin. Burası o qədər sevirdi o sənəti, o qədər sevirdi o sənəti, o sənətlə yaşayırdı da. Yəni biz desüyü də, nə süyü də, lap tutam, heç biz ona desüyü də ki, gedməyə ilə döyüşməyə, aydalda, ya nəsə bir şey desüyü də, ona yəni istəyəməzdi. Çünki, nə bilim, valla onda müharibə gedən vaxtda atəş kəsdirdiləri oldu. Balam oradaydı, onda hələ heç şəhid olmamışdı. Ona belə mənim ürəyim partlayırdı ki, niyə atəş kəs elədilər? Başlayıbsa bu axırı olsun da, axırı olsun, qutarsın bir dəfəlik. Nə olur, axırı bir dəfəlik olsun. Balam orada olsa da, istəmədim ki, deyansın, atəşkəs olsun, heç bir dəfəlik olsun, bu nə olursa bir dəfəlik qutarsın. Heyfsənirəm balamın həyatda olmamağını, ancaq bütün deyirlər ki, 500 nəfərin həyatını qutarıb, bütün belə döyüşürdü, belə qorxmaz idi, ailəli var imiş bunların yanında, onu qoruyurlarmış ki, bizim subay yox da, onun iki balası var, bizə nəsə olsa, bütün ona olmasın, onlar danışır. Baxıram ki, ayalı balamın, mən bilirdim də, bütün ürəyi budur, ancaq ondan da böyüyüm ürəyi. Elə şeylərə baxıram, harasa bir təsəlli tapıram, fəxr edirəm ki, ayalı balam, nə bilim, şəhid olsa da necə də ad qoyum, üçün o deyir ki, mənim həyatımı qutardı, bu deyir, mənim həyatımı qutardı. Baxıram ki, heç olmasa elə şeylərlə biraz təsəlli tapıram ki, balamı unutmurlar, yaddan çıxartmırlar. Üçün indiki zamanlar baxsınlar, tək mənim balama yox, mənim balam kimi 3000-dən çox şəhid var. Onlara baxsınlar, onların yolu ilə geçsinlər, onlar kimi mətinli olsunlar, vətəni sevən, torpağı sevən olsunlar. Hansı peşəni seçirlər, seçsinlər, peşəni sevib seçsinlər. Amma mənim balam o peşəni sevib seçmişdi. Ona görə də misal onun gözündə heç nə görsənmir. Çünki onu o sənətə sevmişdi ürəkdən. Nə sənəti seçirlər, seçsinlər, ürəklə seçsinlər. Şərəfli yoldur. Yəni ki, özü sevib getsin o sənəti ki, o sənətə ürəklə yiyələnsin. İslamov Salih, İslamov Bəxtiyarın, şəhid İslamov Bəxtiyarın atasıyam. Bu günləri il dönümüdür. Allah bütün cəmi şəhidlərimizə rəhmət eləsin, qazılarımıza sağlamlıq bəxş eləsin Allah Taala. Mən belə oğlumla fəxr edirəm ki, mənim bir evladım var. Valla çox fəxr eləsi evladdır. Ancaq ki, bütün dünyaya sübut elədilər ki, Azərbaycanın nətər mərd oğlanları var. Sübut elədilər ki, Azərbaycan nətər qeyrətli, vicdanlı oğlanları var. Bunlar bütün dünya gördü. Bu özü mənim üçün böyük bir şərəfdir. Şəxsən ondan təsəlli alıram ki, bütün dünyaya sübut olundu ki, Azərbaycan
mərd oğlanları var, torpaqları geri qaytardılar, bəli, qorxumuz oğlanları var. Komandir, demək ki, bu qrup komandiri var idi, Bəxtiyar onun elə ki, mavin etdi, qrup komandirinin mavini. Deyir, əmri, mən yaralandım, Bəxtiyar gəldi məni, oradan götürdü, apardı. Bəxtiyara deyir, qurban olan, biz ki, məni gördü, bilmədi nə qarşısın, Allah hamd olsun, balisada yatırdı, mən getdim, deyirdim, əlindən öptü, qurban olun sənə əmri, Bəxtiyar mənə oradan köməklik elədi. Ki, orada bir nəfər var idi, kapitan, o da şəhid oldu, Bəxtiyarla həmin gün şəhid olub. Onun deyir, iki tarz uşağı var idi, balaca uşağı, körpə uşaqları var idi. Deyir, Bəxtiyara bizə dedi ki, döyüşə gedəndə onu mühasirəyə alın ki, ona güllə dəyməsin, onun iki tarz körpə uşağı var, Allah hamd olsun. Biz suba yox, biz evdə yeri gəsir, atanına gözlər, ancaq ki, onu evdə bağları gözlər. Onu qoruyaq, ancaq ki, o bilməsin, mən üstə demişəm, ağa bu söhbətləri, mən deməmişəm üstə. Bilməsin. Uşaqlar dedilər ki, bəs elə ki, əməliyyatdan qaydırdıq. Baxırdı ki, Bəxtiyar yoxdur, komandirimiz yoxdur. Bəxtiyar hanı, komandirimiz hanı, komandirimiz qoşulub başqa qrupda yenə gedib döyüşə. Allaha and olsun. Biz də deyir, komandirimiz olduğuna görə biz də məcbur olduq ki, gedək Bəxtiyarın dalıcan. Allaha and olsun. Ondan sonrasına Bəxtiyar bir dənə girdi də, xüsus təyinatlara qəbul oldu. Mənə zəng elədi ki, ata, bəs 450 nəfərdən 25 nəfər qəbul olub, 11-də sənin oğlundur, sən fəxrənmirsən. Allah köməkiniz olsun, Allah sübhanə eləsin, qardaş. Əldə bayraq, dildə azan, alqanı ilə tarix yazan, şəhidlərə salam olsun. Uca olana cənnətə, qismət deyil hər kəs yetə, mən heyranam bu neymətə, yeyənlərə salam olsun. Bu torpağı vətən edən, cənnəti ilə həkama yetən, çiyinlərdə məğrur gedən, şəhidlərə salam olsun. Balam lay lay, igid balam lay lay, uca boylu balam lay lay, qara gözlü balam lay lay, axandan ba anam qurban olum lay lay. Lay lay balam lay lay, şəhid balam lay lay, səni vuran məni qusun oğul lay lay, lay balam lay lay. Vətən sağ olsun, vətən, vətən sağ olsun, vətən, vətən sağ olsun.